Ve Bakıda, daha doğrusu Sumqayıt şəhərində daha bir mötəbər yarış keçirilmişdi. AFC təşkilatının təşkilatçılığı ilə, promotion təşkilatçılığı ilə çox maraqlı bir tədbir alındı və həmin yarışdan artıq görüntülər izləyirik. Və qeyd edim ki, həmin təşkilatın rəhbəri ilə hazırda bərabər bu reportajımızı sizə təqdim edəcəyi Turan Qulamzadə mənimlə bərabərdir. Turan, xoş gördük, salamlayıram səni. Çox maraqlı bir yarış alındı və elə yarışdan da görüntülər görürük. Artıq idmançılarımız da meydana, ringə daxil olublar. Gəl elə bu yarış barədə başlayaq və elə yavaş-yavaş döyüşləri də bir-bir şərh etməyə başlayaq. Salamlayıram İqbal səni və bütün tamaşaçılarımızı. Bəli, bu turnir biz Sumqayıt şəhərində təşkil etdik. Bizim 13-cü seriyamız oldu və Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunmuş peşəkar turnir oldu. Mükəmməl şəkildə baş tutdu. Yəni, belə deyək, bir-birindən təcrübəli gənc idmançılara üstünlüyü verdi, gənclərə yer ayırdıq və bu turnir belə deyək, bizim IFC komandası olan, yəni rəhbərliyidə Etiqat Atakişiyev, mən, Talih Nəcəfzadə, Təbriz Bəşirov rəhbərliyi ilə baş tutdu. Sumqayıt İcra Hakimiyyətinin dəstəyi ilə, Sumqayıt şəhərinin digər rəhbərlərinin də dəstəyi ilə baş tutan bir turnir oldu. Yəni Ulu Öndər Heydərin xatirəsində maksimum səviyyədə hazırlanmış bir gecə istəyirdi ki, gecə olsun. Bəli. Bəli, doğrudan da və artıq ilk idmançılarımız ringdədilər. Hər iki küncdə idmançılar ringə dəvət olunublar. Bu idmançılar barədə zəhmət olmasa məlumat verərdik. Bəli, göyçüncüdə Cavid Rzayev, o bizim akademiyamızın komandamızın üzvüdür. Yəni IFC Pro Team-də məşq eləyir. Və Şəhid Rafət Qulamov Daş klubunun da bazasında yetişmiş bir idmançıdır. Rəqibi Nurlan Məmmədli gənc idmançıdır, bir qələbəsi var. Şəhid Zəlimxan Cavadov klubunun yetirməsidir. Ona da bir şans vermək istədik. İki gənc idmançı demək olar ki, 18 yaş olan idmançılara üstünlüyü verdiyi birinci döyüşlərdə. İndi onların döyüşünü izləyirik. Bəli, onların döyüşü mənə döyüşün, ümumiyyətlə gecənin keçirilmə qaydaları maraqlıdır. Hansı qaydalara əsasən keçirilirdi? Döyüşlər neçə raunddan ibarət idi və qaydalar hansı vəziyyətdə idi? Qaydalar peşəkar MMA qaydalarına, yəni beynəlxalq peşəkar MMA qaydalarına əsasən keçirilir. Yəni bu gün 9 döyüş baş tutdu və bu döyüşlər 3 raund 5 dəqiqədən olaraq keçirildi ki, çünki bu dünya reytinginə yazılır və reytingə yazılan bütün döyüşlər dünya qaydalarına əsasən keçirilməlidir. Bəli, onda deməli bu döyüşlərdə qələbə qazanan idmançılar reyting xalı verilir və onlar Bəli. Artıq növbəti döyüşlər üçün həm beynəlxalq yarışlara, həm də ki həm reyting xallarını artırmış olurlar. Bəli, bəli. Bu hər iki idmançı bizim selection mərhələlərində döyüşüblər. Cavid 2 qələbəsi var, məğlubiyyətsiz davam eləyir. Nurlan 1 qələbəsi var. Onların karyerasının növbəti döyüşü ki, əsas seriyaya düşdü. Əlbəttə ki, selectiondan fərqli olaraq əsas seriyada biraz həyəcan da olur. Çünki burada tamaşaçı çoxdur, insanlar izləyir və kanal başında oturan azarkeşlər izləyəcək. Ona görə idmançıların motivasiyası həm daha yüksəkdir, həm həyəcanı da daha yüksəkdir. Bəli, bəli. Doğrudan da ələxsus da bax bu cür gənc idmançılara bax belə peşəkar ringlər çox vacibdir. Təcrübələrini artırmaları baxımından həddindən artıq vacibdir. Bax indi döyüşün gedişatında görürük. Nurlan Məmmədli ilk dəqiqələrdən rəqibini artıq parter vəziyyətinə salıb və burada ona sarsıdıcı zərbələr vurmağa çalışır. Görə indi Cavid Rzayev bu çətin vəziyyətdən çıxa biləcəkmi? Bəli, hal-hazırda Cavid qard vəziyyətindədir. Rəqibini saxlamaqla məşğuldur. Yəqin ki, ayağa qalxmaq üçün istəyir və ya ağrıcı fən işlətmək üçün izləyək görək. Nurlan da sadəcə orada indi özünə uyğun bir mövqe seçmək istəyir ki, üstünlüyü ələ alsın. Bəli, ümumiyyətlə son dövrlərdə Azərbaycanda MMA-yə bu təşkilatın döyüş növlərinə maraq olduqca getdikcə artır və idmançıların yaşından da görürük ki, artıq demək olar ki, bütün idmançılarda maraq artır və sizin də artıq ardıcıl bu cür yarışlarınızı keçirməyiniz, belə peşəkar yarışları keçirmək idmançıların sayını da artırır. Əlbəttə ki, biz hər il idmançılarımızı qeydiyyata alırıq öz üzvlərimizin sayını bilmək üçün. 300-ə yaxın idmançımız var. Bu, yəni, heç bir az say deyil. Mən şişirtmə bir rəqəm demək istəmirəm bəzi təşkilatlar kimi, bəzi federasiyalar kimi. Amma MMA qısa zamanda populyar oldu. Biz 4 ildir fəaliyyət göstəririk. 4 il ərzində demək olar ki, hal-hazırda peşəkar döyüşən bütün idmançıların 80%-nin reytingində bizim təşkilatın adı var. Bu, yəni bizim uğurumuzdur. Bizim də məqsədimiz Azərbaycan MMA inkişaf eləsin. Çünki biz nəzərə alaq ki,
Etiqat Atakiyev, Şəhrər Abbasov döyüşən zamanlar, Azad Əsgərov döyüşən zamanlar Azərbaycan MMA-yi digər ölkələrdən qat-qat üstün idi. Son zamanlar isə biraz bu gerilemə baş verib. Onun da səbəbi inkişafın zəif olmağıdır, turnirlərin az olmağı. Biz 4 ildir biz bunun üçün çalışırıq. 4 ildə demək olar ki, gənc idmançılarımız da xaricə gedir, bacarını göstərir. Əlbəttə, məğlub olanlar da olur, qalib olanlar da olur, amma bu hamısı bir inkişafdır. Qıraqdan bəzən insanlar iraq bildirə bilir ki, niyə məğlub olur, amma məğlub olmasa qalib da olmaz. Bəli. Bəli, bax, döyüşdə indi maraqlı bir hal yaşandı. Bir qədər əvvəl Nurlan Məmmədli özü rəqibini parter vəziyyətinə salmışdı. İndi özü çətin vəziyyətdədir. Ancaq hakim dayandırdı, ringin küncündə idi və onları bir qədər mərkəzə gətirdi, amma eyni qaydada davam edirlər. Bu, yəni ringlə bağlı olan bir məsələdir, yoxsa elə qaydalar məhz belə tələb edir? Cavid sweep eləyib rəqibini, özü keçdi üstünə. Amma o ringin küncünə çıxdı, pozisiyada olduğu üçün onu həmin mərkəzə ala bilirlər. Əgər o hər hansı bir pozisiya olmasaydı, ayaq üstə dururacaqdı. Əlbəttə, ringə görə olan bir şeydir. Oktagon zamanı bu ayrılmır, davam verir. Bəli, bəli. Maraqlıdır, bax, bu cür vəziyyətlərə, rəqibi bax, belə parter vəziyyətinə salmaq, qard vəziyyəti bayaq vurguladın. Onlara xal sistemi necə bölünür, xal prinsipi necə olur, nəsə xal verilir? Parterdə sınavına xal verilmir, parterdə aktivlik və üstünlük kimi qeyd olunur və bu da yekun nəticədə əgər bərabərlik olarsa, əgər qiymətləndirmə çətin olarsa onlara diqqət yetirilir. Xal əsasən aksentirovunlu zərbələrə verilir, dəqiq, dəqiq vurulan zərbələrə verilir. Parterdə isə rəqib əgər üstündürsə, ona üstünlük verilir. Üstünlük də bir xal olaraq axırda qeyd olunur. Aha, aha. Və görürük ki, Cavid Rzayev hələ ki, rəqibini buraxmaq niyyətində deyil, bu üstün vəziyyətindən tam olaraq istifadə edir. Bu, Nurlan Məmmədinin istər-istəməz gücünü də yekunlaşdırır, yəni gücünə də təsir edir. Artıq o fiziki güc kifayət qədər sərf eləyir, maraqlıdır. Çıxa biləcəkmi bu vəziyyətdən, hakim də diqqətlə izləyir. Bu, Cavidin döyüş üslubudur, indi round qurtardı. Cavid, ümumiyyətlə, biz onu bildiyimiz üçün, idmançımız olduğu üçün güləşə üstünlüyü verən bir idmançıdır. Belə deyək də, üstünlük olaraq da özünü istəyir Xabib Nurmagomedova bənzətsin. Ona görə güləş onda daha üstün gəlir. İndi Nurlan raundun axırını təəssüf ki, verdi. Yaxşı başlamışdı, amma raundun axırını verdi. Yəqin nisbi olaraq bu round Cavidin hesabına yazılacaq. Bəli, birinci raundu bax beləcə yekunlaşdırdıq. Məşqçilər öz tapşırıqlarını verirlər. Biz yarışımızın əvvəlində rəsmi şəxslərin çıxışlarını gördük. Onlar da öz fikirlərini bildirdilər və onlarla bağlı nə deyə bilərik? Əlbəttə ki, biz Sumqayıt İdra başçısı Zakir Fərəcovun çıxışını izlədik. Bizim üçün böyük bir fəxirdir ki, Sumqayıtın başçısı bizim turnirimizə gəlir, bizə dəstək olur, idmançılara dəstək olur. Əlbəttə ki, mən düşünürəm ki, çox olmalıdır belə sayılar. Belə insanların sayı çox olduqca Azərbaycanda idman da inkişaf edəcək. Fərqi yoxdur hansı sahə olur olsun. Əsas Azərbaycan idmanını inkişaf etdirməkdir. Bəli. Digər diqqət çəkən indi ikinci raundumuz başlayıb. Yenə də fikir verir Cavid dərhal rəqibinə fənd tətbiq etdi və indi onun üzərində də zərbələrini endirəcək. Digər mənə maraqlı gələn cəhət ondan ibarət oldu ki, görüşün yarışın keçirildiyi bax bu zalda, salonda azarkeşlər kifayət qədər. Bəli, maraq çox böyükdür. Minə yaxın azarkeş tutumu var idi və salon tam dolmuşdu. Hətta aşağıda da biz fəxri qonaqlar üçün yer ayırdıq. Məcburi səbəbdən buraxılmayan tamaşaçılar da vardı, çünki salon dolu olduğu üçün limiti keçə bilməzdi. Və düşünürəm ki, bizə gələcək turnirlərdə daha böyük arenalar. Bəli, daha böyük arenalar lazımdır. Turan fikir veririk, Cavid yenə də öz bir qədər əvvəl sənin vurguladığın döyüş üslubundan əl çəkmir və Nurlan Əməli başda əziyyət çəkir. Bu, onun həm raundun axırında fiziki gücünün tükənməyinə gətirib çıxarırdı. Bax, indi də yenə də qalxmağına da imkan vermədi. Yalnız hakimin müdaxiləsindən sonra döyüş ayaq üstə davam edəcək. Əllərdə vəziyyət necədir bu idmançılarda? Nurlan bir ilk döyüş qələbəsini boğucu fəndən almışdı. Amma Cavid son zamanlar döyüşlərini ayaq üstə davam edib parterə yönəlir. Yəni, çünki bu idmançının döyüş üslubu odur. Son zamanlar isə özünü ayaq üstə daha çox inkişaf etdirmək istəyir. Bəli. Yenə də gördüyünüz kimi Cavid rəqibini aşağı sala bildi, bəli, parterə sala bildi. Maraqlıdır, ikinci round. Demək olar ki, Cavidin üstünlüyü ilə davam eləyir. Tam üstünlüyü ilə davam eləyir. Rəqiblərin seçilməyində təbii ki, siz özünüz də bir yəni təşkilat olaraq xüsusi diqqət yetirirsiniz. Hansı rəqibə kim uyğundur? Bax, bu məsələlərə yaxından fikir verirsiniz yəqin ki. Əlbəttə ki, rəqiblər birinci təcrübə, ikinci yaşa uyğun olaraq seçilir.
Məsəl üçün, nəzərə alaq ki, bu iki idmançıların ikisi 18-19 yaşlardadır, təcrübələri də bir-birlərinə yaxındır. Amma bəzən elə olur ki, gənc idmançılar olur ki, təcrübəli idmançılardan da qat-qat yaxşı döyüşür. Biz ona görə selection və həvəskar turnirlər keçirib, onları seçirik. Bu sahədə bizim mütəxəssisimiz Fuad Musayevdir, o bizim matchmaker kimi fəaliyyət göstərir və rəqib seçimində o öz paralarını seçir, bizə göndərir və biz Talih Nəcəfzadənə bir yerdə bunları izləyirik, kim uyğun olsa qərar veririk seçimə və bu yəni təkcə bir iki insanın deyil. Məsələn Təbriz Bəşirov o təşkilatı biz bir yerdə qurandan bəri biz bütün paraları 4-5 insan izləyirik, döyüşlərinə baxırıq, sosial şəbəkələrinə baxırıq, kim kimə uyğundur. Çünki burada belə deyək, bizim akademiyamızın döyüşçüsü də olsa Cavid bizim üçün önəmli gözəl döyüşdür. Tamaşaçılar zövq alsın və biz gələcəkdə fərqi yoxdur. Nurlan utsun, Cavid olsun, xarici liqalara daha yaxşı idman çaparaq. Prinsipimiz bu yolda olduğu üçün biz öz idmançımız olsun, qalib gəlsin, buna üstünlük vermirik. Hamısı Azərbaycan idmançılardır, belə deyək, hamısı bizim övladlarımızdır. Ona görə də biz hamını elə seçmək istəyirik ki, hər iki tərəfdən döyüş maraqlı alınsın. Hər iki idmançı öz potensialını göstərə bilsin. Bəli, bəli, doğrudan da belə olmalıdır və indi idmançılar ayaq üstə mübarizələrini davam etdirirlər. Bu vəziyyətdə Cavidin də bir qədər sanki gücünün artıq yavaş-yavaş tükəndiyini görür. İstərsiniz, bəli, çox böyük fiziki güc sərf olunur. Gənc idmançıdırlar, tez yorulurlar. Bu normal hallardır, təcrübələrinə baxaraq. Və indi hakim hələ ki müdaxilə eləməyi lazım bilmir. Görək bu vəziyyətin axırı necə olacaq? Cavid indi boğmaq istəyir rəqibini. Yaxşı bir fürsət yaranıb, bəli. Cavidin döyüşü vaxtından əvvəl yekunlaşdırmaq üçün Nurlan çıxa bilmir. Bu tam boğaca sala bilməyib. Oyununu tam götürə bilməyib. Ona görə də rəqib ona müqavimət göstərir. Bəli. Və indi takedown. Aha. Takedown onu. Düzdür, Nurlanın vəziyyəti o qədər də yaxşı olmasa, amma hər halda takedown sala bildi. Görək indi bax bu vəziyyətdən çıxa biləcəyini hakim də müəyyən qaldı. Adətən az halda belə boğucu vəziyyət yaranır. Yəni son dövrlərdə MMA döyüşlərinə dünyada da baxsaq, bu vəziyyətdə boğucu fənnə az idmançı düşür. Bəli. Demək olar ki, rast gəlinmir və ikinci raundun artıq sonlarına doğru gəlirik. Hakim diqqətlə izləyir Cavid Rzayev və Nurlan Məmmədlinin görüşünü. İlk görüşümüzdür və saxladır. Round. Bəli. Round yekunlaşdı. Bu gənc idman ayaq üstə. Yox, daha doğrusu bəli, ayaq üstə davam etməlidirlər indi. Ayaq üstə davam etmək lazımdır. Aha, sağ zərbə yaxşı alındı. Cavid'dən. Bəli, diz zərbəsi də. Rəqib də cavab verməyə çalışır. Nurlan da cavab. Yenə də yıxır. Takedown. Qeyd alındı, amma hakim bu dəfə artıq bəli, bu dəfə round yekunlaşdı. Bu roundda demək olar ki, Cavidin əməlli üstünlüyünü nəzərə çarpdı. Tam olaraq rəqibinin üstünlüyü artıq qura bilib. Bildirmək istəyirəm ki, Cavid 16 yaşında olanda Ukrayna Pride təşkilatına döyüşüb və orada pandemiya ilə bağlı o gələ bilməmişdi, bir ay qalmışdı. O müddətdə Real Fight Promotion'da da döyüşmüşdü, 3 döyüşün ikisini qalib olmuşdu, birini məğlub olmuşdu, amma onda 16 yaşı var idi və Ukraynalı həmkarlar onu peşəkar döyüşə salmışdı, yaşına baxmayaraq. O müddətdən bəri davam eləyir, bu idmançı progressingdədir. Bəli, inkişaf mərhələsində. Bəli, bəli, bəli. Hal-hazırda bu idmançını iki zalda məşq eləyir, həm bizim akademiyada, həm Talih Nəcəfzadənin rəhbərliyi etdiyi Olympic Star komandasında. Nəzərə alaq ki, orada Gündüz Nəbiyev kimi, Nəbi Məmmədov kimi döyüşçülər məşq eləyir, o da onlarla bir yerdə məşq eləyir. Yəni, bu iki idmançı üçüncü raunddur və aktiv döyüşürlərsə, bu onların hazırlıq prosesini yaxşı keçdiyini göstərir. Bəli, bəli. Üçüncü raundda fikir verdiyi ardıcıl əl zərbələri yaxşı alındı Cavidə. Nurlan da düzdür, məsafədə saxlamağa çalışır. Bax, yenə də yapışır. Bəli, takedown. Takedown-a saldı rəqibini. Üçüncü raund gedir artıq, həll edici raunddur və Nurlanın yorulduğu aşkar görülür. Bəli, yumruqla başına ağır zərbələr endirir rəqibin. Nurlan təcrübə cəhətdən əlbəttə ki, Cavid'dən biraz aşağı demək olar. Çünki bizim turnirləri iki dəfə döyüşüb, əlbəttə onun da potensialı var. Bugün əgər burada döyüşürsə, o potensialı döyüşdür ki, biz onu seçmişik, ona şans vermişik. Və vəssalam, vəssalam. Vaxtından əvvəl rəqibinə texniki nokautla qələbə qazandı. Ardıcıl başına zərbələr vurdu. Rəqib heç nə eləyə bilmirdi və
Cavid bax bu döyüşdə belə qələbə qazandı. Rəqib tam müdafiəsiz idi. Artıq müdafiədə tamamilə əziyyət çəkirdi. Heç cür müdafiə oluna bilmirdi. Rəqibin sarsıdıcı zərbələrinin qarşısını ala bilmirdi və nəticədə də məğlubiyyət qaçılmaz idi. Hakim də elə vaxtında müdaxilə elədi. İdmançıların sağlamlığı da təbii ki burada nəzərə alınır. Cavid 3-cü qələbəsini qazandı peşəkar ringdə. Bəli, peşəkar ringdə gənc idmançı növbəti döyüşündə qalib gəlir. Cavid Rızayev texniki nokautla və 3-cü qələbəsini qazanır. Amma təbii